tanınmış müğənni Türkan Vəlizadənin babası rəhmətə gedib, müğənni babasının COVID-19'dan rəhmətə getdiyini bildirib. Baba Allah sənə rəhmət eləsin. Allah korona çıxaranın bəlasını versin. Sağlam kişi getdi, canımız yandı. Ermənistan mətbuatında Azərbaycan ordusunun hərbi qulluqçuları tərəfindən sərhədyanı ərazilərdəki otlaq sahələrinin qəsdən yandırılması barədə yayılan məlumatlar bu ölkənin rəsmilərinin növbəti yalandı və böhtan xarakteri daşıyır. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bir daha bildiririk ki, bu tip məlumatlar əsasızdır və Azərbaycan ordusu ilə heç bir əlaqəsi yoxdur.